Əl-Fatihə, kitabı açan surəsi, Məkkədə nazil olmuşdur, 7 ayədir. Bismillahirrəhmanirrəhim. 1. Mərhəmətli, rəhimli Allahım adı ilə. 2. Həmd, şükür və tərif olsun Allaha və ya həmd məxsusdur Allaha, aləmlərin Rəbbinə. 3. Bu dünyada hamıya mərhəmətli, ahirətdə isə ancaq möminlərə rəhimli olana. 4. Haqqı hesab qiyamət gününün sahibinə. 5. Biz yalnız sənə ibadət edirik və yalnız səndən kömək diləyirik. 6. Bizi doğru, düz yola yönəld. 7. Nemət verdiyin kəslərin yoluna, qəzəbə düşər olmuşların və haqdan azmışların yoluna yox.